İkinci Dünya Müharibəsi çoxlu qeyri-adi hadisələrlə dağıdıcı bir dövr idi. Ancaq elə adamlar gəlib getdilər ki, bəzi adlar yaddaşlara həkk olunub, heç vaxt unudulmayıb. Bu adlardan biri də Rus əskərlərini dəhşətə salan Finn Sniper Simo Hayha'ydı. Bir ateş, bir ölü əskər. Simo Hayha tarixin ən yaxşı sniperlərindən biri hesab olunur. 84 il əvvəl başlayan Sovet Finn müharibəsinin gedişində o, 500-dən çox Qırmızı Ordu əskərini məhv edib. 1905-ci ildə kiçik bir fermada anadan olan Simo, uşaq yaşlarından atıcılıq bacarığını nümayiş etdirməyə başlayıb. Atıcılıqdakı uğurunu ailəsi ilə birlikdə yerli atıcılıq turnirlərinə daşıyan Simo, qatıldığı yarışların çoxunu qazanıb. O, bir dəfə 150 metr uzaqlıqdakı hədəfi bir dəqiqə ərzində 16 dəfə vurmuşdu. Ondan necə yaxşı olduğunu soruşduqda cavabı təvazökar idi. Sadəcə vərdiş. İkinci Dünya Müharibəsində Sovetlərin Finlandiyaya hücum cəhdi zamanı 100 gün davam edən bu müharibənin qəhrəmanı Simo Hayha'ydı. Rus əskərləri bütün qışı ya indiki hədəf mənəmsə deyə qorxu içində olublar. Həmin qış rəsmi məlumatlara görə Simo 542 Sovet əskərinin həyatına son qoyub. Yəni o, gündə təxminən 6 nəfər öldürürdü. Onun bir gündə 25 əskər öldürdüyü də deyilir. Müharibə başlayandan sonra Simo'nun adını bilməyən Sovet əskərləri qalmamışdı və hətta ona ləqəb də verdilər. Ağ ölüm. Finlər isə Simo'nu sehirli snayper adlandırırdılar. Simo'nu heyrətləndirən tək onun istedadı deyildi. O, həmçinin ən müasir snayper tüfəklərindən və nişancaqlarından istifadə etməkdən imtina edib. Ömrü boyu istifadə etdiyi köhnə tüfənç döyüşdə həmişə onun yanında olub. Dürbündən istifadə etmədən nişan almağın da strateji mənası var idi. Beləliklə, obyektivdən əks olunan işıq onun yerini aşkar etməsinə mani olur. Həm də Simo çox səbirli bir insan idi. Bütün günü qarla əhatə olunmuş vəziyyətdə hərəkətsiz dayanır və yalnız gecələr hərəkət edirdi. Hətta qar yeyirdi ki, ağzından çıxan buxar bu qışda, şiddətli soyuqda yerini bildirməsin. O, ağzındakı hərarəti aşağı salırdı. Simo ilə müsahibələrin birində o deyirdi ki, hər dəfə düşməni görəndə etdiyim tək şey atəş açmaq idi. Onun əskər və ya komandir olması məni maraqlandırmırdı. Mən düşmən üçün heç nə hiss etmirdim. Sadəcə atəş açıb tüfəngi yenidən doldururdum. 105 günlük Sovet Finn müharibəsinin 98 günü ərzində Simo Hayha'nın bəxti ağlasığmaz dərəcədə gətirmişdi. Ancaq 1940-cı il martın 6-sında onun da sonu çatdı. Meşədə gedən amansız döyüşdə o çənəsindən yaralandı. Mən ancaq küt səs eşidə bildim. Dərhal başa düşdüm ki, məni vurdular. O deyirdi. Hayha çənəsindən vurulmuşdu və dişləri tökülmüşdü. O komaya düşdü və ancaq martın 13-də özünə gəldi. Həmin gün SSRİ ilə Finlandiya artıq sülh müqaviləsi imzalayırdı. Qurbanların sayına dair rəqəmlər fərqlidir. Rəsmi məlumatlara görə Hayha 542 Sovet əskərini öldürüb. Adını tarixə tək başına ən çox insan öldürən snayper olaraq yazdıran Ağ Ölüm ləqəbli Simo Hayha, müharibədən sonra tez-tez Finlandiya prezidenti Urho Kekkonen ilə birlikdə ova gedirdi. Uzun ömür yaşayan Hayha 1 aprel 2002-ci ildə 96 yaşında vəfat etdi. Simo Hayha xatirələrində belə yazırdı. Mənə nə əmr edirdilərsə, onu edirdim. Çalışırdım ki, bacardığım qədər yaxşı atım.